Anlatmıyorum ki. Allah. Yo, belə şey dediler. Bırakıram bazen. Bir şeyle ek yo, çok şeyle ama. Ama yemek kabına çekeceğizse öldürür. Şurada hiç olmasa 90 santimden yukarıdır yani. Burada da geçer. Bu da geçer büyüyüb daha. Çok geçer büyüyüb. Ama dişi çok böyle vidi. Vidi diye. Ya duruşuğu diye. Çok geçerleşibdi. Çok güzelleşibdi. Lezzetli olubdu. Qutbasardı milli itimiz. Salam hörmətli izləyicilər. Yəni adaşımın fermasına gələndə bu itləri çəkməmiş olsun getmirəm mən. Adaş bunlar çox qəşəngdə böyüyüblər. Mən Vektoru gendən gördüm, dedim hələ elə də inkişaf eləmiyib. Həqiqətən çox belə Hektor ləzzət elədi. İndi videoda bilmirəm nətər düşüb. Bu videoda hələ fikir ver. Hələ də şey düşmür. Vektor amma çox Hektor, belə gəlimlidir. Adaş bu qaçırdı. Neçə aylıq olubdu? Bax yəni təxmini göstər. Bu is ayın 19-u 8 ay tamam olur. 8 ay tamam olacaq. Bəli. O hala bu hala 2 ildə hələ böyüyəcək. 2 yaşına kadar tam böyüyəcək. Hələ plus da bunun yeri çox qəşəngdir belə. Bu axşamlar məndən gəzir, qardaş. Axşamda çıxarırsan şunu. Ha, axşam bu məndən bütün ərazini. Ərazini gəzir. Ərazi desən çək belə. Ərazini göstərək, yəni bu açılırsa ərazini məndən gəzir bu. Yanmır buralarda. Ayıq. Sənə deyim ki, mənim itim çox olub, qardaş. Bunun kimi ayıq it mən görməmişəm. O qapıyı açara salanda qapıyı açarı salanda bu burdan hissiyatı güclüdür də elə. Daha da yürür. Bu belə Hektor. Güclü hissiyatlı olan bir itdir. Hektor. Hektor. Keçək. Mən səndən şey edirəm. Ona görə açıb bıraxaq. Yox, açıb ama. Səndən. Hektor, həqiqətən çox inşa edir. Biraz hala bir zaman çağırıb gəl. Bu videonun sonuna da Hektorun balaca vaxtının diğerleri de vardı. Onların da balaca vaxtlarını koyacağım. Videonun sonunda 3 tane video olacak sayfalarımızda. Hamısına bakabilirsiniz. Yani hardan hara gəlibler de belə deyək de. Ağıllı oğlandı. Da belə ağıllı oğlandı. Geçenç ama çok geçenç olub da. İndi biraz da yakınlandı. Biraz geç. Baba belə bir şey bilinir bana da. Geçenç. Sesinden elə bilinir. Bu ne olacak? Geçenç. Yemeğin de istedim. Yemeğin, adaş bunu yemeğin de soracağım sen dedin. Yemek ne olacak bunlarda? Demalı bunun... Bunda ne olur? Diğerlerine başkasını versen ona başkasını. Yok, yok. Üçüne de eğilir. Üçüne de eğilir. Bu ineğin, adaş. Aha. Bunlara çöre yumurta verilir. O heç. O heç. Ha, o yerinde. Yumurta payları var bunlara. Ha. Ya, yumurta verilir bunlara. Üçüne de. Alav olarak onu da buradan salamlayıram. Aha. Bir Kərbəlayı dostumuz var. Aha, o gelir benden elə ataksa da alar belə şey deyər. Buradan onu salamlayıram. Kərbəlayın dostumuzu. O bana dedi ineğin adaş. Bu süt vəzi da indi bu biraz süt vəzi. Aha, birinci dəfə eşidirəm onu. Mən də vallahi düşmür. Sözün açığı o inəyin o südünü belə deyirdin, döşünü də belə deyirdin, biraz belə narıq çıxmasın. Onu mən heç vallahi bilmirdim ki, o mənim torbada. Onu elə dərin üstündə, dərin üstünə kəsib atırlar da. O deyir, yox, dəri çıxır, dərin soyulur. Belə bir ət içində də süt dökülür. Yumuşaq bir ət, boş ət deyək də. İndi bu yeməkxanada o proses keçir. İndi burada yemək satırlar deyə. Əsas onu biz axşamlar edirik. Mən onu Allah qoysa gələn səfərlərdə göstərəcəyəm. Onu doğruyuruq, atırıq böyük bir qazana. Ha, böyük bir o böyük qazan var. Bunların sırf onları, yəni itlərin yeməyi bişirmək üçün qazandır da. O başqa şeydə o istifadə olunmur. O süd vəzirlərini doğranlar, atır ora. 1 litrdə süd dökülür. Su tökülür. Su tökülür. Süt içindən nə qədər çıxırsa adaş, bir 20 litrə yaxın su qalxır, süd qalxır içindən. Tasarımı aparma belə hamısına. Ha, o çox yaxşıdır da, bunlar inkişafına da çox... Ha, süd vəzin verməkdə süd vəzin. O qədər xeyri vardır. Yəqin 10 saat deyən adam da bilir də. Ha, özü verir, öz alabay saxlayanda, mən də alabay verir, macizə sağ olsun, buradan yenə salam bilir. Bir dənə burada boş yerimiz var, əslində bir dənəsində alabay saxlayırlar. Yox, alabay saxlayırlar, mən xoş sevmirəm alabay. Nəyinə görə yana, alabay qəşək olur axı. Adaş, onlarda sadiqlik yoxdur. Alabayda. O əvvəl axır tutacaqdı sənə. Alabay elə. Ha, o cins elədir. Mən alabay yana elə hələ deyəsən problem olar da. Yəni bunların arasında. Yox, mənim özümü tutar. Hə, tutar yəni elə. Mən dəfələrlə praktikada görmüşəm. Qohumlardan da saxlayan olubdu, tanışlardan da saxlayan olubdu. Qardaş bu tutur, bu əvvəl axır dönür sənə. Onlar aqressivdir. Onlarda belə deyək də sadiqlik yoxdur. Alabaylarda. Alabaylarda sadiqlik yoxdur. Mən burdan alabay saxlayanlara da məsləhətim odur ki, yəni biraz diqqətli olsunlar. Yəni saxlayan yəqin ki tam
tanıyar bir problem olmaz. Ama hamı tanıyır da kardeş onun şeydi. O bütün ama alabayın aşıkları çoxdur da belə deyək də. Çox deyə yenə deyirəm mən sevmirəm o daş. Hər an bir zövqü bir cürdür elə deyək də. Mən qanqalı xoşdur. Aha, qanqal. Qanqal mən indi mənə bir qanqal Allah qoysa inşallah tüzünə gəlir. Demoloji elə yolda salır. Ha o gələcək nə çəkişin eləyəsən Allah qoysa. Mən ki bu məsələn belə deyək Kane Korçeytidir. O çox bayanıram o idi. Mən indi burada posta o firma idi də hər də. Onlar tam orijinalını tapasan ki. Yox, orijinalı söhbət getmir. Orijinal tapmaq problem deyil. Firma idi də. Yəni firma. Biraz onlar belə bağ evinə, həyət evinə. Elə deyək. Burada biraz mən Qafqaz çox sevirəm. Bir dənə Qafqaz inşallah onu da balalayıbdı. Bunun indi deyək cinsi nədir belə deyək də bunun. Bu Dağıstanın qurtulalqadavıdır. Dağıstanın. Bu Azərbaycan cinsidir. Bu birbaşa Dağıstandan gəlib bu mənə. Ha, bu oradan gəlib mənə. Bu digərinə çəçək bu bunlar Qusardan gəlibdir. Qusardan, bu Qafqazdır. Bunun adını nə qoymuşduq? Bunun adı Xatikdir. Xatik deyildi, nə deyildi? Hakan. Hakan onu Alis qoyub. Alis, Alis obisidir. Hakan qoyub onun adını. Bu neçə aylıqdır bunlar? Bunlar yardıma gəlib topladı. Karapkadan çıxdılar, qaçırdılar o yüzden bu yüzden burada. Yayda. Gələn günü də, gələn günü. Çox balı. Maşallah indi. Bunlar artık 4 aylarını ayın 26 4 aylarını tamamlayır. 4 aylarını tamamlayır. Tamamlayırlar, bəli. Qəşəng inşaf. Ama sadə onun dişi bundan qəşəng inşaf eləyibdi. Dişi erkəkdən gözəl inkişaf eləyib. Dişin duruşuğu da başqa. Onu da göstərək. Belə belə tərifləyirik. Bizim qurtbasar bu bizim qurtbasar. Amma dişidir bu erkək deyil. Milli itimiz qurtbasar da yəni. Əsas bu işləri biz tanıtmalıyıq ki, dünya baxır bizə. Görsün nə ki bizim qurtbasarımız burada. İnşallah qismət olsa Hektorla bunu. İnşallah bu video bitsin. Bu sadəcə bu dişi quşa dişi quş o qədər quş saxlamışam ki. Ha bu dişi itə aid bir dənə bir 2-3 dəqiqəlik video çəkərik qurtbasara. Ha qoyarıq inşallah. Ha bunlar rəngi də fikirləşir. Qabaqca qapqara idi. İndi isə ağ. Qəşəngləşir. Qaranın içindən ağ belə tüklər çıxır. Qəşəngləşir. Çox gözəl. Mənim özümə maraqlıdır ki bu böyüsün görə nə olacaq. İnşallah yaxşı olar. Bunu sən o digəri ilə də Hektor. Hektoru ilə vursan cütə. İnşallah. Tam qoy böyüsün sonra bu cütəçi qoy sağlam balalar da versin. Belə deyim də sənə adaş. Bu cüt tarixdən 2 il sonra. 2 il sonra. Qismət olsa ölməsək qalsa inşallah. Ha 2 il sonra. 2 il sonra. Tez vurmaram. İnşallah 2 ildə belə bizim tanışlığımız davam eləyə. Bu balasının biri mənim deyib ki. Gözümüz. Qəşəng amma. Bunu həqiqətən dostlar tanışaq, qardaşlara verəcəyik. İnşallah. Amma çox çox yeməklərini soruşur. Bunlara da eyni yeməyi versən, bunlara üçünə də eyni yeməyi versən da. Eyni yeməkdir. Üçünə də eyni yeməyi verdi. Məsləhət görürəm. İstəyən olsa nömrə var məndə. O inəyin döşü ilə bağlı oğlan var. Ha o da yaxşı mərfətli qardaşdır. O verir. Yəni o belə deyək də qəssablarda orada olur. Lazım olsa nömrəsini verərəm. Onlarla əlaqə saxlayarlar. Göndərmələri də var onların. Şəraitləri də çox yaxşıdır da belə. Gəzmək yerləri izadı, açıq hava. Bunlar adaş, bunları demək olar ki, çölə buraxmıram. Dinə niyə? Balacalar hələ buraxmırsan. Biz səndə bu balaca tək olanda buraxıram. Amma gün, məsələn, belə deyək də, çox, ayda bir, iki dəfə. Biz niyə? Onda biraz iç süləy örgənir. Süləy, aha. İfadəmə görə, hə. Hə, gələn üstünə qaçır. Mən adamcıl istəyirəmi? Adam görəndə özünü öldürsün, çıxsın, belə necə eləyər. Hektor kimi də Hektor elədi. Hektor yaxşıdır. Bunlar da istəmə elə böyüsün. Yəni şey olmasınlar. İndi təbii ki, burada bir müddət buradadırlar. Bunlar yerləri dəyişiləcək. Hektor qalacaq yerində, amma bu ikisinin yeri dəyişiləcək. Bunları vuracağım ipə. İpə. Ha, kanat, divarın dibi ilə. Divarın dibi deyək ki, 50 metr, neçə metr ipə zincirdə bağlayasan, gedib gələcəklər. Çox, çox, haradasa aşağı yuxarı. Yəni, çox məsələn, bir, burada göstərək. Yəni, bura 100 metr var belə. Bura bir ehtiyac yoxdur, amma deyəlim ki, o biri küməslərin arxasına bağlayacaqam. Bəli, Allah qoysa indi yox, bir 3 aydan sonra inşallah. Tam belə bir ki, formalaşsınlar, inşaat eləsinlər, sonra da indən axı bu zincirə vursan. Yox, yox, tez, çox tezdir, çox balazdır. Hələ ki, yerləri normaldır, belə qalmaqlığa yaxşıdır. Hə, qalmaqlığa. Belə qalmaqlığa inkişaflarına da yaxşı olar. Sağ ol adaş. Yəni bura hər gələndə bunların da videosunu çəkəcəyik sizlərə. Bunu biz bundan bir aylığa tamam olanda çəkmişik. İndi də 4 aylığa tamam oldu da elədir. Ha, indi 4 aylığa tamam oldu. Yox, hələ tamam olmayıb. Bir 26-sı. Demək olar bu 3-cü videodur da. 3 bir anada olanda çəkməmişik da bunu. Ha, elə çəkmişik. Hektor ayın 19-udur. Videonu baxaraq, bəyənərək dəstək ola bilərsiniz. Sağ olun. Bax o. Sağ ol adaş. Sağ ol. O ayağını görürsən. Allah. Yox, belə şeydirlər. Bıraxıram bəzən. Şeylə, Hektor çox şeyləmir. Amma yemək qabına gecəsə öldürər bunu. Şurada öldürər, Hektor çox şeylə. Belə yox, belə oynamaq istəyir. Boy farqına baxın, Hektor. Hektor heç buna dəymir. Hektor çox belə dəymir, Hektor buna dəymir. Hə?
Bu kadar, sağ olun, var olun. Sizler için yakından da biraz çekirəm. Hektoru göstereyim. Hektor, Hektor. Geçerleşir, Hektor çok geçerdi. O təxmini belə duruşuğu yerden ucalığı heç olmasa 90 santimdan yuxarıdır. Yani burada da qəşək. Bu da qəşək böyüyüb daha. Çox qəşək böyüyüb. Amma dişi çox belə vidi, vidi deyək də ya duruşuğu deyək, çox qəşəngləşibdi. Çox gözəlləşibdi. Ləzzətli olubdu. Sağ olun, video baxaraq, bəyənərək dəstək ola bilərsiniz. Bu qədər. Bura gəlmişdim. İstədim sizlər üçün də gözəl bir çəkiliş eləyim. Bunların böyüməklərini də görürük. Hər gələndə demək olar ki, videolarını çəkirib paylaşırıq. Çox qəşəkdir. Dişidəki qutbasardır. Millitimiz. Bu qədər. Video baxaraq, bəyənərək dəstək ola bilərsiniz. Sağ olun.